deyir ki, pilotlar söhbəti göydə tutur. Elə ki, pilotlar söhbəti təsəvvür elə, gəmidə kapitansan, danışdıqca batırsan. Elə ki, gəmidə kapitansan, gəmi bat. Bu da yox. Dama dama, iki dama olar. İki dama. İki dama da, iki dama. İt dənizə girəndə nə olur? İt dənizə girəndə nə olur? Su iti. İt dənizə elə girəndə su iti. Deyək, qar yağıtsa, onu yağışda pendir də. Elə ki, qar yağıtsa, yağışda. Baş beynimi taksi ilə apara bilərsən. Elə ki, baş beynimi taksi. Bu da yox. Hayalım olsun deyim. Elə ki, ərəblərin Bakıda ən sevmədiyi hansıdır? Ərəblərin Bakıda ən sevmədiyi. Babək prospekti. Gedin mi?